17 mart 2026-cı ildir və həftənin çərşənbə axşam gündür dəyərli izləyicilər, əhaliyə bir xəbərdarlıq var. Əgər sizə lotereyada pul udmusunuz mesajı gəlsə, aldanmayın, inanmayın və bəzi şeyləri nəzərə alın. Bəli, belə ki, sosial şəbəkələrdə və müxtəlif onlayn platformalarda sərfəli kredit və ya asan kredit vədləri ilə vətəndaşlara hədəf alan kiberdələduzluq halları artmaqdadır. Bu cür elanlar vasitəsilə istifadəçilərdən şəxsi məlumatlar, bank kartı detalları və ya müxtəlif xidmət haqları tələb olunduğu bildirilir. Nəticədə bir çox hallarda vətəndaşlar maddi zərərə məruz qalır və şəxsi məlumatların təhlükəsizliyi ilə bağlı ciddi risklər yaranır. Məsələ ilə bağlı informasiya təhlükəsizliyi üzrə mütəxəssis Fərhad Miraliyev Demokrat Aza açıqlamasında bildirib ki, kiberdələduzluq halları adətən insanların marağına səbəb ola biləcək mövzular üzərində qurulur və son vaxtlarda lotereya oyunları, müxtəlif maliyyə investisiyaları, hansısa bazarlara çıxış imkanları və qısa müddətdə varlanmaq vədləri insanların diqqətini cəlb edir. Dələduzlar da məhz bundan istifadə edərək vətəndaşlardan fərdi məlumatlar tələb edirlər. Məsələn, güya lotereya uduşunun, kreditin və ya digər mükafatın rəsmiləşdirilməsi adı ilə şəxsi məlumatlar istənilir. Bəzi hallarda isə vətəndaşdan ilkin məbləğ ödəməsi tələb olunur. Ekspert bildirib ki, bu üsullarla dələduzlar öz planlarını həyata keçirirlər və fərdi məlumatlar əldə edildikdən sonra isə nə baş verir? Həmin məlumatlardan istifadə etməklə banka hesabları və sosial şəbəkə profilləri ələ keçirilə bilər. Daha sonra isə yeni qurbanların seçilməsi və növbəti hücumların həyata keçirilməsi üçün məlumatlardan istifadə olunur. Ona görə də asan yolla, belə deyək də, varlanmaq çoxunuzun arzusu ola bilər, amma pulsuz pendir də çan tələsində olur. Bunu nəzərə alın və maksimum ehtiyatlı olun, dəyərli izləyicilər.